decolonization and struggle against colonialism under Fransız kolonializminin təkamülü. Siyasi və konstitusional tədqiqat adlı hesabatın məqsədi Fransanın qeyri-qanuni əməllərini üzə çıxarmaqdır. Bu hesabat BMT və digər beynəlxalq təşkilatlara təqdim olunacaq. Eyni zamanda Bakı Təşəbbüs Qrupu Niderlandın koloniyalarına da dəstək verməyə başlayıb. Bakı Təşəbbüs Qrupu bundan sonra da həmin istiqamətdə fəaliyyəti davam etdirəcək. Koloniyaların müstəqillik mübarizəsinə dəstək göstərəcək.